qədim o tablet daş kitabələrdə, Misir olsun, Hititlərin kitabələrində orada da belə cümlələr var idi ki, indiki gəncliyin zayı çıxıb da 5000 il, 6000 il bundan əvvəl yazılmış. Dilimizə uyğunlaşdırsan, məhz belə deyir. Hə, də, yəni bizim dilə uyğun, öz işləy dilimizə uyğunlaşdırsaq. Və mən düşünürəm ki, əgər 5000, 6000 əvvəllər də bu problemlər cəmiyyəti düşündürübsə və heç bir belə deyə də fərqli bir vəziyyət yaranmayıbsa, demək ki, bu elə də dəhşətli bir məsələ deyil. Yəni gənclik keçdiz, yaşama uğrunda mübarizə nəticəsində öz yolun tapır. Məs və ilk yazılı mənbədə bizim Gilqamış dastanı yəqin oxuyanlar bilir. Orada bu gənclik haqqında bu indi dedik bayaqdan valideynlər və övladlar məsələsi müzakirə olunur. Orada Gilqamış dastanında ilk yazılı mənbədə deyir ki, Gilqamış Uruk şəhərinin kralı idi. Qonşu şəhər dövlət idi o dövrdə. Qonşu şəhər dövlətdən buna məktub gəlir ki, ya Uruku öz dövlətini bizə təslim elə, biz heç kimə toxunmayaq, rifah içində yaşasınlar, ya da biz müharibə eləyib sənin şəhərini müharibə yolu ilə alacaq. Gilqamış dastan belə yazır bunu. Gilqamış əvvəlcə Uruk şəhərinin qocalarına müraciət edir. Deyir, bizim iki seçimimiz var. Əsarət və rifah, yoxsa azadlıq və müharibə. Siz hansını seçirsiniz? Qocalar biraz düşünəndən sonra deyirlər ki, əsarət və rifahı seçirik. Səhərsi gün Gilqamış Uruk şəhərinin gənclərini yığır, deyir, bizim iki seçimimiz var. Əsarət və rifah, müharibə və azadlıq. Siz hansını seçirsiniz? Gənclər düşünmədən deyirlər ki, biz azadlığı və müharibəni seçirik. Yəni, biz əgər qədim mətnləri, müasir mədəniyyətimizin kodları, şifrələri kimi yozsaq, elm bunu bu şəkildə eləyir. Çünki elm deyir ki, bizim bütün mədəniyyətimizin şifrələri, kodları hamısı qədim mətnlərdədir. Hətta bir bağlaca bizim dövrümüzün bizə yaxın olan mətnlərin öz kökləri belə gedib o qədim kitabələrə çıxır. Məsələn, insanın palçıqdan yaranması, Nuh tufanı, bunlar hamısı Şumer mətnlərində falan da o daş kitabələrdə yazılıb. Yavaş-yavaş bizə doğru gəlir. Gəlirik öz dövrümüzə. Azərbaycanda gənclikdən, gənclər qocalardan, qocalar gənclərdən niyə narazıdır? Səbəbi tapaq. Biz o zahiri baş görsənən o səhti məsələləri hamı görür və kifayət qədər də izah eləməyə çalışır. Səbəb nədədir? Mənim düşüncəmə görə. Dünyada yeni formalaşan cəmiyyətlərdə və yeni qurulan dövlətlərdə iki prinsip, insan dəyərləndirilməsində iki prinsip əsas götürülür. Bir, layiqlik, iki, sadiqlik. Yeni qurulan cəmiyyətlər, yeni qurulan dövlətlər sadiqlik prinsipini önə çəkir. Yəni, kollektiv ruha, kollektiv dəyərlərə sadiq olan insan, layiq olan insandan daha çox qiymətləndirilir. Eyni proses, məsələn, 1923-cü ildə Atatürk Türkiyə Cumhuriyyətini quranda orada da baş verib, ABŞ dövləti yaranında da baş verib, yəni dövlətə, cəmiyyətə sadiq olan insanlar, layiq olan insanlardan daha çox qiymətləndirilir. Və bu proses neçə il davam edib? Amma burada bir məsələ var. Bu, müəyyən mərhələ üçün lazımdır. Məsələn, Türkiyədə 23-cü ildə parlamentdə respublika quruldu. Dövlət öz təhlükəsizlik orqanlarını, öz infrastrukturunu formalaşdırandan sonra 23 ildən sonra artıq layiqlik prinsipinə keçdi. Çox partiyalı sistemə keçdi. Kim layiqdirsə, o seçilsin. Yəni, müəyyən mərhələdən sonra artıq o sadiqlik prinsipi, milli ideologiyanı, kollektiv həmrəliyi təmin edəndən sonra artıq dövlət də, cəmiyyət də özünün layiq olduqların sadiq olanlardan üstün tutmalıdır. Bizim cəmiyyətdə bu proses ləngiyir. Ona görə bütün sahələrdə gəncləri maraqlandıran, ziyalıları maraqlandıran, bilik axtaran insanları maraqlandıran tədbirlər, proseslər baş vermir. Çünki orada layiq olan adamlar oturmayıblar. Sadiq olan adamlar oturublar. Baxın, Akşim bəy, bayaq da o sualı verdim ki, bu period nə qədər olmalıdır? Bu da əbəs yerə deyildi. O gətirdi sizin dediyiniz məsələyə. Niyə ləngiyir? Hər xalqın özünün, belə deyək də, o dünyanı alqılamaq, həyatı həzm eləmək, qəbul eləmək prinsipi. Məsələn, tutaq ki, sənaye dövründə İngilislər, fransızlar, almanlar sürətli şəkildə köhnə dəyərləri ilə vidalaşıb, yeni çağın dəyərlərini qəbul eləyə bildilər. Amma İspaniya, İtaliya, Yunanistan,
baxmayaraq ki, Xristiyan ölkələridir, Avropa ölkələridir, onlar öz köhnə dəyərlərini vidalaşa bilmədilər. Yəni, köhnə pencəklərin başqasına bağışlaya bilmədilər və yaxud ata bilmədilər, ikinci əlçiyə verə bilmədilər. Ona görə də o İngiliz xalqının, o zamanın, çağın ruhunu hiss eləyib yeniləşməsi daha sürətlə baş verdi. Mən sizə deyim ki, məsələn, ola bilər ki, Hind xalqı kimi ümumiyyətlə illərlə, yüz illərlə o yeniləşmə, müasirləşmə baş verməz. Yəni, belə örnəklər də var. Kastalar hələ də var. Məsələn, siz təsəvvür edin, ən qədim mədəniyyətdən biridir Hind mədəniyyəti. Sadəcə son dövrlərdə bu Sovet İttifaqı dağlarından sonra ki, bunlar başa düşdülər ki, qulaqlarının dibində nəhəng bir Hindistan var və inkişaf eləyir. Pul ayırdılar, öz uşaqlarını göndərdilər Amerika universitetlərinə. İndi Hindistan artıq Amerika təhsil sistemində yetişdirilmiş Hindli tələbələrin hesabına bir balaca müasir dünyanı dərk eləməyə cəhd göstərir. Texnoloji gibi cəhdlər inkişaf etmiş ölkələr sırasına daxil olmaqdır. Yəni, indi son 20 ildə artıq o sürət, o Amerikadan gələn, o Amerika təhsilində oxuyub gələn gənclərin hesabına Hindistan indi öz köhnə dəyərlərin bir balaca, belə deyək də, arxa plana sıxışdırıb. Yeni texnoloji... Orada təhsil olub, geri qayıdıb ölkəni dəyişməyə çalışır. Amerikada da bəlli tutublar artıq. Ona görə də bizdə, bax, o layiqlik və sadiqlik prinsipi bizim cəmiyyətimizdə də, bunu, məsələn, cəmiyyətin elitası, cəmiyyətin aparıcı qüvvəsi. Biz, məsələn, deyirik, orada atlanıb düşürlər, nə bilim, TikTokda falan eləyirlər. Bu tarixin bütün dövrlərində olub, bütün xalqlara xas xüsusiyyətlərdir. Bizim, məsələn, dostumuz var, o gün bir Firudun Allah verdi bəstəkar, çıxış eləyirdi. Bəyəm ki, Chopin musiqi bəstələyəndə bütün Avropa Chopinə qulaq asırdı. 5 nəfər, 3 nəfər aristokratlar, elita qulaq asırdı. Tavernalarda nəyə qulaq asırdı? Bəli, gəb Beethoven və yaxud... Amma Chopinə ciddi şəkildə vəsait ayrılıb. O həmin aristokratlar. Bəli, mən Dostoyevski olsun, Gogol olsun. Çox böyük pullar alırlar. Əlbəttə, əlbəttə. Əsərləri oxumasa belə, onlara qiyazlar pul verib, qraflar pul verib, ev veriblər. Biz əvvəl aldadırlar ki, Dostoyevski göğə aşından... Puşkin hər səhvəqəmizi yaşa alırdı. O evləri biz görürük. Dostoyevski Nevski prospektdə olub. Necə yaşayıb? Ən lüks yerdə yaşayıb. Biz bunları artıq görəndə anlayırıq ki, bundan öncə bizə dedikləri. Sonra bilirik ki, görürük qraf buna verib. Sonra baxırıq ki, buna çar məktub yazıb ki, nəyə ihtiyacınız var? İdeologiyanın yeritdiyi siyasət idi o. Akşam fikrinizi tamamlayın. Mən indi ora gəlirdim ki, yəni böyük mədəniyyət, ali mədəniyyət dünyanın hər bir yerində elitanın zövqünə uyğun yaradılıb. Bizdə bu son 30 ilki müstəqillik dövründə Sovet sistemi özünə uyğun, öz ideologiyasını xidmət edən bir elita yaratmışdı. O elitanın da öz mədəniyyəti var idi. O mədəniyyətin bugün funksionallığı yoxdur. Çünki ideoloji əhəmiyyəti var idi, ideoloji hədəfləri var idi. Sovet gənci, bayaq müəllim dedi ki, Sovet gəncinin hədəfi var idi. O Sovet gəncinin hədəfi deyildi. Sovet ideologiyasının hədəfi idi. Gənci də ona istifadə edir, istismar edir. Yəni, azad gəncin hədəfi ilə dövlətin gənc qarşısında qoyduğu hədəf, dövlətin deməyək, ideologiyanın gənc qarşısında qoyduğu hədəf tamam fərqlidir.